sən elə bilirsən, məni tərk etsən, göyüzü çəkəcək, ulduz axacaq. Gecə düşməyəcək, gün doğmayacaq. Gör kimlər tərk edib, unudub, atıb. Hardan biləsən, səndən öncə də bunu yaşamışam. Biraz darıxıb, sonra alışmışam bu getgəllərə. Bilirsən, əvvəldə gedən çox olub. Gör kimlər ağladıb, kimlər oludub. Sonra peşman olub geri dönənlər, arxamcı qan qarxış edən də olub. Ürək üzü bərkdir, çoxdan unudub. Çoxdan unudulub, çıxıb gedənlər. Sən də hamı kimi çıxıb gedirsən. Nə fərqi? Kimsə var, kimsə yoxdur. Bizdə qadın çoxdur kişi sayından, bir də nə fərqi var, sevənib çoxdur. Valla, vicdan haqqı, inan sözümə, hələ ki yerinə namizəd yoxdur. Gedirsən, bu qədər kəndarda durma, qapını tez bax. Hava soyuqdur. Məndən gedənlərdən xəbər al, soruş, yamanlığa qeydəm, etibarsızam, yaman unutqanım, ürəyi daşam. Sənə deyəcəklər necə adamam, sənə deyəcəklər necə uğraşam. Mən yorğun adamam, bağışla, çıx get, nə qədər ki ağlamamışam. Sən elə bilirsən, bütün şairlər içir, tənha qalır, sonra ağlayır. Sən elə bilirsən, tərk edilənlər dəbdən yox, dərdindən saqqal saxlayır. Sən elə bilirsən, həzin mahnılar sənin boşluğunu doldurmayacaq. Elə bilirsən ki, daha bu evdə heç kəsə şeirlər oxunmayacaq. Vallah, vicdan haqqı, narahat olma. Vallah düz sözümdə çıx get, yubanma. Məni xoşbəxt etmir birlikdə olmaq. Mənimki yalqızlıq, təkliydi ancaq. Bir də qadan alım, açarı qoy get. Qapını bağlama. Bağlama, gələn olacaq.